Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Bilirsiniz ki, Şuşanın icra başçısı var. Hansı ki, əskərlərimizin qanı hesabına alınan Şuşa şəhidlər nə qədər vermişik, bu Şuşa da icra başçısı bu Qara Bayram olmaq istəyir. Bəli, çünki o Qara Bayram Arif Paşaevin ən yaxın adamlarından biridir. Hətta salmaya birgə gedirlər bunlar. Qara Bayram Niyə görə öz evlalarını Qara Bağa göndərmədin? Çünki qorxaqsan, oğraşsan. Çünki öz balavı hər şeydən artıq bilirsən. Hansı yüzlə gedibsən Şuşada icra vaxtı ola bilərsən? heçbiri üzlə. Çünki Azərbaycanın mərd oğulları qanı hesabına tarix yazdılar. Amma sizin kimi əzlablar, bir şərəflər öz evladlarınızı arvadınızın yubkasının altında gizlətdiniz və bu günləri də həmin o yubkadan evladlarınızı qəhrəman kimi çıxartmaq istəyirsiniz. Xeyr, onlar dezertivdir, onlar vətən xainidir. Onlar Azərbaycanlılar deyil. Onlar Ermənidən də beşbətərdilər. Bilirsiz niyə? Çünki Azərbaycanın mərd oğulları o tarixi yazıblar. Hansı ki 190 manatı o mərd ailələrə siz çox gördünüz. Amma bu günləri onların hesabına ayaqdasınız hamınız. Bəli. Niyə görə restoranlarını satıb orduya yardım eləmədin? Niyə görə kafelərini satıb orduya yardım eləmədin? Hə? Niyə o əxlaqsız obyektləri satıb orduya yardım edəmədin. Ayacla. Hə? Belə bilirsən ki, Azərbaycan xalqının pulunu mənimsəməklə özünü kimi sayırsan. Dərhal istefaya getməlisən. Dərhal, çünki Azərbaycan xalqına xəyanət edib, kim Azərbaycan xalqının pullarını mənimsəyib, hamınız öz xoşluğunuzla istefaya gedin. Çünki bu xalq sizi mələdəcək. Bu xalq sizi tapdalayacaq. Çünki biz şəhid verib o torpaqlara sahib olmuşuq. Sizin kimi bu xalq öz evladlarının qızzətmədi, mərdicəsinə raket atdılar, raketin qarşısında dayandı bu xalq. 2 dəfə Gəncəyə, 2 dəfə Bərdəyə. Amma siz qaçıb bir yerdə gizləndiniz. Çünki siz əzlabsınız. Siz şərəfsizsiniz. Siz kişi deyilsiniz. Siz Azərbaycanlı ola bilməzsiniz. Əziz Azərbaycanlılar, bu Qara Bayramı heç vaxt razı olmayın ki, bu icra başçısı olsun Şuşada. Çünki bunun kimi xainlər Şuşanı bir gecədə satdılar. Təşəkkür edirəm, paylaşın, hər kəs izləsin.